Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini pozmaqda davam edir. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Nepalda baş verən və hazırda verilən məlumatlara görə 2500-dən çox insanın öldüyü 7.9 ballıq zəlzələ bir həftə əvvəldən məlum olubmuş. Bir həftə əvvəl bölgədə 50-yə yaxın kiçik yeraltı təkan qeydə alınıb və bir çox seismoloq bölgəyə cəlb olunub. Araşdırmaçılar böyük bir zəlzələ olacağı barədə xəbərdarlıq etsələr də onun bu qədər tez olacağını gözləməyiblər. Qeyd edək ki, ötən həftə Nepalda şiddətli zəlzələ baş verib, epicentri paytaxt Katmandu olan və yerin 10 kilometr dərinliyində qeydə alınan zəlzələ 7.9 bal gücündə qeydə alınıb. Təbii fəlakət nəticəsində 2500-dən çox insanın öldüyü bildirilir. İraqın Diyala vilayətində törədilən iki terror partlayışı isə azı 18 dinc sakinin həyatına son qoyub. 28 nəfər yaralanıb. Bundan başqa bazar günü 12 nəfərin güllələnmiş meyiti aşkarlanıb. İraq polisi həmin şəxslərin ekstremistlər tərəfindən kütləvi şəkildə edam edildiyini ehtimal edir. Hələlik terror hücumlarına görə heç bir qruplaşma məsuliyyəti öz üzərinə götürməyib, əsas şübhələr IŞİD terrorçu qruplaşmasına yönəlib. Qazaxıstanda keçirilən prezident seçkilərinin ilkin nəticələri açıqlanıb. İndiki prezident Nursultan Nazarbayev 97.7% səslə 5-ci müddətə prezident seçildiyini göstərir. Bunu exit poll-un nəticələri də təsdiqləyib, Mərkəzi Seçki Komissiyası bildirib ki, seçicilərin 95.11% səs vermədə iştirak edib, Nursultan Nazarbayevin iki rəqibi elə də ciddi səs yığmayıb. Qeyd edək ki, namizədlərdən Nursultan Nazarbayevin 74 yaşı var və 25 ildən çoxdur ki, hakimiyyətdədir.